Azerbaycan Cumhurbaşkanı Sayın İlham Aliyev'le birlikteyiz. Efendim, yoğun gündeminizde, bir yandan cephede, bir yandan diplomaside yoğun bir gündeminiz var. Habertürk'e zaman ayırdığınız için size çok teşekkür ediyorum. Sağ olun. Efendim, öncelikle tabii Ermenistan'la Azerbaycan arasında Moskova'da görüşmeler gerçekleşti. 11,5 saatlik bir görüşme. Fakat bu görüşmenin sonrasında Ermenistan çok acımasızca bir şekilde Gence kentine vurmaya başladı. Sivilleri hedef almaya başladı. Ve burada tabii dikkat çeken nokta Ermenistan'ın kendi topraklarından Azerbaycan'ı hedef alması. Neden Ermenistan böyle bir masada diplomasiyle görüşme yaparken böyle bir saldırıya gerek duydu? Dünya ahalisinden, kamuoyundan bu anlamda istediğiniz desteği gördünüz mü? Size gelen mesajlar oldu mu? Ermenistan'ın bu çirkin siyaseti anlaşılandır. Çünkü onlar her zaman dövüş meydanında məğlubiyyətə uğrayanda belə çirkin əməllərə əl atır. Sivillərə qarşı, əli yalın insanlara qarşı qəddarlıq göstərmək onlar üçün adi bir şey. Azərbaycan xalqı bunu Xocalı soyqırımının timsalında görmüşdür. Bu dəfə də bütün cəbhə boyu Azərbaycan ordusu uğurlu əməliyyat keçirərək bir kaç şəhər və köyümüzü işğaldan azad etmişdir. Və işğaldan azad etmə əməliyyatımız uğurla davam edir və bugün səhər mənə verilən məlumata görə Azərbaycan ordusu bu istiqamətdə daha böyük uğurlara imza atdı. Bu məsələ ilə bağlı lazım olan vaxtda açıqlama veriləcək. Ermənistanın bu xain saldırısının səbəbi odur ki, onlar bu münaqişənin coğrafiyasını genişləndirmək istəyirlər. Üyə olduğu kollektiv güvənlik müqavilə təşkilatını bu münaqişəyə cəlb etmək istəyirlər və məhz buna görə Ermənistan ərazisindən Azərbaycan topraqlarını, sivilləri atəşə tuturlar və bizi elə bil ki, cavab atəşə təhrik edirlər. Fəqət mən demişdim ki, bizim qisasımız döyüş meydanında olacaq. Biz heç zaman sivillərə qarşı heç bir addım atmırıq və bizim bütün hədəflərimiz hərbi hədəflərdir. Və əməliyyatın ilk günlərindən bütün hərbi hədəflər bir daha nəzərdən keçirildi və bizim dəqiq sərrast atışlarımız bu hədəfləri məhv etdi, imha etdi. Deyə bilərəm ki, erməni ordusuna çox böyük zərər vuruldu. 200-dən çox tank imha edildi. 2 S-300 hava hücumuna qarşı qurğusu imha edildi. 33 tank qənimət kimi götürülmüşdür və bir çox başqa texnika imha edildi və qənimət kimi götürüldü. Ona görə bu Ermənistanın növbəti terror aktıdır. Ancaq bu terror aktı Azərbaycan xalqının iradəsini qıra bilməz, sındıra bilməz. Biz daha böyük əzmlə, iradə ilə düşmənə qarşı vuruşacağıq, daha əzmlə, iradə ilə öz torpaqlarımızı azad edəcəyik və Azərbaycan bayrağını bütün işğal edilmiş torpaqlarda qaldıracaq. O ki, qaldı uluslararası deməli, təşkilatların və beynəlxalq ictimaiyyətin buna reaksiyası. Türkiyə hər zaman olduğu kimi bizi bir daha bu məsələlə bağlı açıq və net dəstəklədi. Əziz qardaşım Rəcəb Tayyip Erdoğanın açıqlamaları, digər üst düzey yetkililərinin açıqlamaları bir daha qardaşlıq mövqeyinin təzəxürüydü. Pakistan və onun başbakanı çox böyük dayanışma, həmrəlik göstərərək çox olumlu açıqlama vermişdir. Digər ölkələrdə vermişdir. Ancaq deyə bilmərəm ki, bu dünya çapında geniş vüsət almışdır. Halbuki hər kəs üçün bu gün kimi aydındır. Atəşkəs rejimi haqqında açıqlama verilir, ondan bir gün keçməmiş belə namərd saldırı təşkil edilir və bir də onu göstərir ki, atəşkəsi kim istəmir? Mən demişdim, bizim hədəfimiz, bizim məqsədimiz bütün işğal edilmiş torpaqlara Azərbaycan vətəndaşlarını qaytarmaqdır. Və bildirmişdim ki, atəşkəs imkan verəcək ki, artıq hərbi
müsteviden bu siyasi müsteviye, diplomatik müsteviye geçsin. Ve diplomatik müstevide danışıklar masa arkasında bu mesele çözülsün ve Ermenistan diğer hala da işgal altında olan torpallardan çekilsin. Azerbaycan vatandaşları oraya gaitsin ve barış yaransın, sülh yaransın. Ancak görünür ki Ermenistan'ın planları tam başkaydı. Onlar hesap edirdiler ki bu ateşkesten istifade ederek, bunu istismar ederek öz hərbi məğlubiyyətlərini bir qədər azalda bilərlər, zaman qazana bilərlər, yeni qüvvələr səfərbər edə bilərlər və beləliklə Azərbaycana qarşı saldırıları davam etdirə bilərlər. Amma onlar yanıldılar və mən demişdim ki, əgər Ermənistan olumlu tavır göstərməsə, peşman olacaq və haqlıydım. Sayın Cumhurbaşqanı, təbii sizin Dışişleri Bakanı Sayın Ceyhun Bayramov ve Ermenistan Dışişleri Bakanı 11,5 saatlik bir görüşme yaptılar. Ama siz giderken açıklama yaptınız. Bir şartınız vardı. Bize bir takvim versinler. Yani Karabağ'dan Ermenistan'ın çekilmesi için bir takvim verilsin. Moskova'daki görüşmelerde size bir takvim ya da Karabağ'ın geleceğine dair Moskova'nın ortaya koyduğu bir projeksiyon, bir plan oldu mu? Hayır, təqvim verilmedi. Biz de çok ısrar etmemiştik. Çünkü Moskva anlaşmasında, o açıklamasında bizi qane eden, bizim maraqlarımıza, çıkarlarımıza cevap veren maddeler bizi təmin etdi. Onu da bildirmeliyim ki, Moskva müzakirələrin uzun çekmesinin səbəbi de o idi ki, bizə məqbul olmayan bəzi maddeler o açıklamaya salınmalıydı. Bizim bundan haberimiz yok idi. Bizim Xarici İşler Nazirimiz, Dışişler Bakanımız Moskva'ya gelende ve artık müzakere masasına oturanda her iki bakana teklifler verildi. Tabii ki benimle alaqa saxlanıldı ve müntezem olarak biz alaqadaydık. Ve ben bizim şartlarımızı demiştim. Ve o şartlardan kenarda, o şartların dışında herhangi bir razılaşma mümkün değildi. Ona göre biz vəziyyəti nəzərə alarak təqvimlə əlaqədar mövqeyimizi bir qədər yumuşaltdıq. Ancak o demək deyil ki, bu təqvim olmayacak. Bu olacak. Ancak ne zaman? Artık müzakirə süreci çerçevesinde. Ve o açıqlamada gösterildi ki, müzakereler bərpa edilir. Temel prinsipler esasında, yani ki Madrid prinsipleri, o da Azerbaycan topraklarının Azerbaycan'a qaytarılmasını tespit edir. Eyni zamanda danışıqlar formatı değişmez olarak kalır. Yani ki Ermenistan ve Azerbaycan arasında aparılacak. Herhangi bir sözde dırnaq arası Dağlı Qarabağ Cumhuriyeti'nin nümayəndələrinin bu danışıqlarda iştirakı söz konusu değil. Ve bu bizi qane etti. Ve bizim təxminimiz ondan ibaret idi ki, artık dərhal danışıqlar başlasın ve təqdim məhz bu danışıqlar çerçevesinde bize təqdim edilsin. Ve bu təqvim bizi qane etmelidir. Bu çok yani uzun vadeli süreç olabilmez. Biz 30 yıl beklemişik. Artık Azerbaycan halkının səbri tükənibdir. Ve eminim ki, eğer danışıqlar bərpa edilirse, tabii ki bu təqvim bize verilecek. Ancak Ermənistanın bu anlaşmanı, bu açıqlamanı ihlal etmesi gösterir ki, onların niyeti sadece olarak vaxt kazanmak ve Azerbaycan'a öz saldırısını devam ettirmektir. Sayın Cumhurbaşkanım, Karabağ'la ilgili Ermənistanın bağımsızlık yönünde bir çabası var. Fransa, Rusya, hatta Ermeni diasporasının güçlü olduğu ülkelerde bir siyasi baskı oluşturmaya çalışıyor. Karabağ'ın alınması konusunda siz kararlısınız. Karabağ alındığı zaman sizin nasıl bir modeliniz var? Bir özerk bölge, kendi başına bir yapı, nasıl bir süreç işleyecek? Birincisi onu demeliyim ki, Ermenistan'ın hal-hazırda gösterdiği çabaları yersizdir ve onların kendileri için zararlıdır.
Çünkü birinci növbədə heç bir ölkə Azərbaycanın ayrılmaz hissəsi olan və beynəlxalq hüquq baxımından Azərbaycana mənsub olan Dağlı Qarabağa bağımsızlık verməyəcək, onu tanımayacaq. Və belə olan halda bu çabalar səmərəsiz qalacaq. Azərbaycanın torpaq bütövlüyü bütün dünya tərəfindən tanınıb. Baxın, Minsk qrupuna eş başkanlık edən ölkələr, onlar bizim torpaq bütövlüyümüzü tanıyır. Avropa Birliği ilə bizim tərəfdaşlıq prioritetləri adlı sənəd paraflanmışdır. Və orada Azərbaycanın torpaq bütövlüyünə, suverenliyinə, sərhədlərimizin toxunulmazlığına dəstək göstərilir. Yəni, mən inanmıram ki, hər hangi bir ölkə Dağlı Qarabağı tanısın. Çünki bundan bir saat keçməmiş bu ölkə ilə biz bütün diplomatik ilişkilərimizi kəsəriz. Bu kəsin. Ona görə Ermənistanın bu çabaları sadəcə olaraq daxili, yəni iç kamuoya hesablanıb ki, sanki bunlar da hər hangi bir diplomatik fəaliyyətdədirlər. O ki, qaldı yəni barışdan sonraki dönəminə bizim mövqeyimizdə hər hangi bir dəyişiklik yoxdur. Və bizim mövqeyimiz həm tarixi ədalətə, beynəlxalq hüquqa və dünyada mövcud olan müsbət təcrübə əsaslanır. Yəni, birinci aşamada işğal edilmiş rayonlardan erməni silahlı qüvvələri çıxarılır və prinsip etibarilə bu məsələ Minsk qrupu çərçivəsində artıq təsbit edilib. 5 rayon, ondan sonra 2 rayon. Ondan sonra Dağlı Qarabağın içindən, Şuşadan, Xankəndidən və orada bir çox köylərdə Azərbaycanlar yaşayıb. Orada Azərbaycan vətəndaşları qayıdır və Dağlı Qarabağın gələcəyi ilə əlaqədar müzakirələr davam edir. Ancaq da yeni bir şəraitdə, yeni bir iqlim çərçivəsində artıq barışa daha da biz yaklaşacağıq. Ona görə biz orada yaşayan ermənilərlə əlaqədar bizim mövqeyimizdə dəyişiklik yoxdur. Azərbaycan çox millətli dövlətdir. Azərbaycanın müxtəlif yerlərində, ilk növbədə Bakı şəhərində minlərcə erməni yaşayır və onlar bizim vətəndaşımızdır. Bizim ölkəmizdə bir çox millətlər yaşayır və bu bizim ölkəmizin gücünü artırır. Ona görə Dağlı Qarabağda yaşayan ermənilər yəni narahat olmasınlar, yəni əndişələnməsinlər. Onların canını biz o kriminal xunta rejimindən qurtarandan sonra onlar daha yaxşı yaşayacaq, daha əmniyyətli, daha təhlükəsiz şəraitdə yaşayacaq və daha onların rifahı artacaq. Çünki orada indi səfalət hökm sürür. Biz oraya yatırım da yaparıq, biz orada sosial proqramları da icra edərik, iş yerlərinin yaradılması ilə əlaqədar proqramlarımız olacaqdır. Bütün bunlar orada yaşayan ermənilər və oraya qayıdacaq azərbaycanlılar üçün yeni bir mərhələ olacaq və bizim mövqeyimiz bundan ibarətdir. Ermənistan mövqeyi isə azərbaycanlıları oradan qovmaq, etnik təmizləmə aparmaq, Azərbaycanın tarixi, dini abidələrini yerlə bir etmək və ondan sonra elan etmək ki, bu qədim Ermənistan toprağıdır. Halbuki ermənilər ora Çar Rusiyası tərəfindən 19-cu əsrin əvvələrində köçürülüb. Bu tarixdir, bu tarixi biz bilirik. Ona görə bizim mövqeyimiz bundan ibarətdir. Azərbaycan xalqı bu mövqeyi bilir və bunu dəstəkləyir. Sayın Cumhurbaşqanı, bu konuştuklarınızdan anladığım kadarıyla siz sadece operasyonu değil, operasyon sonrasını da tasarladınız, düşündünüz, bir aşama aşama konseptten bahsettiniz. Bir de şunu merak ediyorum. Bir sürü acılar yaşandı. Karabağ'da 30 bin Azerbaycan Türk'ü hayatını kaybetti, şehit oldu. Yeniden o coğrafyada bir beraber yaşam, halklar birlikte yaşayabilecek mi? Veya Ermeniler belli rayonlarda, Azerbaycan Türkleri belli bir rayonlarda mı olacak? Nasıl bir planlama içerisinde olacaksınız? Bilirsiniz, Azerbaycan halkı çok xeyirxah halkdır. Ve məhz ona göre Azerbaycan'da onlarla
diğer halkların nümayəndələri yaşayır, sülh, barış, ləyaqət içinde yaşayır. Ona göre ben tam eminim ki Ermənilər ve Azerbaycanlılar o bölgelerde de bir yerde yaşayabilirler. Necə ki bugün Azerbaycan'ın diğer yerlerinde, necə ki məsəl üçün Gürcüstan'da, 300 min ondan da çok Azerbaycanlı ve haradasa 200 mine yakın Ermeni nüfuzu var. Ve bazı köylerde onlar bir yerde yaşıyorlar, bir köyde. Ve onların arasında herhangi bir sorun çıkmıyor. Onlar normal komşu kimi yaşıyorlar. Rusya'da da zaten, Ukrayna'da, ondan sonra diğer ülkelerde. Neden burada bunu yapabilmeliyiz? Ben hesap edeyim ki biz buna hazır olmalıyız. Ve biz halklarımızı buna hazır etmeliyiz. Bak, benim bugün size dediğim sözler Azerbaycan halkı tarafından kabul edilir ve desteklenir. Ve bu aynı zamanda Dağlı Qarabağ'da bugün yaşayan ermenilere de benim müraciətimdir. Onlar da bilsinler ki Azerbaycan halkı onların düşmanı değil. Sadece olarak Azerbaycan halkı öz dede baba topraklarında yaşamak istiyor. Buna Azerbaycan halkının hakkı var. Onlar da yaşasınlar, biz de yaşayalım. Ama bizi kovsunlar, onlar yaşasınlar. Bu adaletli değil. Buna biz hiç bak razı olabilmeliyiz. Ona göre elbette ki indi her bir müharibə barışla, sülhle neticelenir. Ve biz müharibədən sonraki mərhəliyə de bakmalıyıq. Ve hesab edirəm ki, eğer her iki tarafdan güclü siyasi iradə olarsa ve beynəlxalq təşkilatlar bu məsələdə bizə yardımcı olarsa, hesab edirəm ki, buna nail olmaq mümkün olacaq. O kadar da kolay olmayacak, ancak biz çalışmalıyız ki buna nail olaq. Sayın Cumhurbaşkanım, tabii bir taraftan da Ermenistan sivil yerleşim birimlerini vurmaya başladı. Siz operasyon süresince askeri alanları hedef aldınız. Sadece Karabağ bölgesindeki bölgelerde bir operasyon yönettiniz ama Ermenistan bir taraftan Gence'yi, bir taraftan Mingeçevir, bir taraftan Berde gibi halkın yaşadığı yerleri hedef aldı. Burada amaç panik, kaos ve korku yaratmak mı? Siz şu anda Azerbaycan halkının bu psikolojisini nasıl görüyorsunuz? Siz haklısınız. Amaç budur. Panik yaratmak, kaos yaratmak, korku yaratmak. Bugün Azerbaycan tam başka bir ülkedir. Bugün yeni nesil yetişip bağımsızlık, müstəqillik şəraitinde yeni vətənpərvər, güclü həm mənəvi, həm fiziki cəhətdən insanlar yetişibdir. Eyni zamanda yaşlı nəsildə bugün tam başqa bir dünya görüşünə malikdir. Dövlətimizin güclü iradəsi var, güclü ordumuz var. Məhz buna görə bu xain saldırılar bizim iradəmizi sındıra qıra bilmədi. En çok ermeni vəşiliyindən zarar çeken Tərtər şehridir. Minlerle mermi, mühimmat düşüb Tərtər şehrine. Ve Tərtər şehri balaca bir şehirdir. Gəncə kimi büyük şehirdir. Bugün səhər mənə verilen malumata göre 100'den çok mermi səhər saat 7'den, indi saat 9.30'dur. 2.5 saat ərzində 1000'den çok mermi Tərtər şehrine düşdü. Ama Tərtərlər bir dağ kimi, bir yumruk kimi dayanıblar, hiçbir yerde girmirlər ve deyirlər, öldü var, döndü yoktu. Ağdam'da da həmçinin, Göranboy'da da, bütün Ağcabədidə de, bütün başka bölgelerde hansılar ki temas xəttinə daha yakındılar. Onlar düşmənle üz-üzə yaşamağa öyrəşiblər. 2016-cı ildə bilirsiniz ki o məşhur Nisan döyüşlerinden sonra mən o ermeni vəhşiliyindən zərər çekmiş bölgelere gittim ve bir köye gittim. O köyden ermeni mövqelerine mesafe 100-150 metr idi. Ve bana dediler bizim hərbiçiler, oraya gitmeyin. Gitmeyin, orası tehlikelidir. Dedim, bəs orada bizim insanlar yaşayır. Onlar için tehlikeli değil mi? Onlar ne kadar cesaretli, ne kadar gururlu insanlardır ki orada yaşayır. Düşmanın ateşi altında yaşayır, gurur, evladları büyüdür. Azerbaycan halkı bak bu halktı. Ona göre bu hain saldırılar bizi zerre kadar da
yolumuzdan döndürebilmez. Ve Ermenistan'ın diğer məqsədi de bizi durdurmak. Onlar zannedirler ki bu hain zərbələr bizi durduracak. Bizi hiç kimse durdurabilmez. Çünkü biz hak yolundayız ve bu yolu devam ederik, uğurla devam ederik, bayrağımızı kaldırırız, topraklarımızı bərpa ederik ve sona kadar bu yolu gideceğiz. Sayın Cumhurbaşkanım, Minsk grubu ile ilgili tabii 30 yıldır çözülmeyen bir soruna dahil olmasına rağmen bir çözüm üretemedi. Dün bir medya kuruluşuna yaptığınız açıklamada sürecin revize edilebileceğini, daha doğrusu Azerbaycan Türkçesiyle söyleyeyim, terkibinin olabileceğini söylediniz. Bu terkip nasıl olmalı? Türkiye masada rol almalı mı? Zira sabah saatlerinde sanırım Rusya'dan da bir açıklama geldi. Türkiye'nin o masada olması çok istenmiyor. Bu duruma nasıl bakıyorsunuz? Bir de buna bağlı bir soru daha sormak istiyorum Sayın Cumhurbaşkanım. Rusya bu süreçte Karabağ'a barış gücü göndermek isterse sizin buna yaklaşımınız nasıl olur? Bir basın kuruluşunda yine böyle bir soruyla yanlış hatırlamıyorsam karşılaşmıştınız. İlk növbədə onu bildirməliyəm ki, barış güclərinin bölgəyə göndərilməsi hər iki ölkənin, Ermənistanın və Azərbaycanın razılığı əsasında olmalıdır. Barış güclərinin göndərilməsi və barış güclərinin tərkibi, yəni ki, kim olacaq, hansı ölkələr orada olacaq. Əgər hər hansı bir ölkə veto qoyarsa, təbii ki, bu olmayacaqdır. İkinci məsələ ondan ibarətdir ki, hər kəs anlamalıdır ki, bugün barış güclərinin göndərilməsi deyəndə bu Azərbaycan topraqlarından söhbət gedir. Suveren Azərbaycan ərazisindən söhbət gedir. Və bizim iznimiz olmadan hər hansı bir ölkə barış güclərini bizim toprağımıza göndərə bilməz. Bu qanuna aykırıdır, bu beynəlxalq hüquqa aykırıdır və bu qəbul edilməzdir. Ona görə belə bir əndişə bizdə yoxdur. Belə çabalar ola bilər. Belə istəklər ola bilər, mən bunu istisna etmirəm. Ancaq bütün məsələlər masa deməli, üzərində olmalıdır. Onu da bildirməliyəm ki, müzakirə mövzusu olan təməl prinsiplərində barış güclərinin göndərilməsi ən son aşamada nəzərdə tutulur. Yəni ilk növbədə, bax, bayaq qeyd etdiyim məsələlər çözülməlidir. Toprakların boşaldılması, mültecilerin qaytarılması, ulaştırma meselelerinin sınırlarının açılması, ondan sonra ticaret, ondan sonra barış güclərinin getirilmesi de istisna değil. Ancak bu 30 sene ərzində nəzərə alsaq ki, müzakirə sürecində biz olumlu nəticəyə yaklaşmadık, bu məsələ heç müzakirə də olmadı. Ona göre bu meseleyle bağlı herhangi bir ferziye istek olabilir. Ancak Azerbaycan'ın razılığı olmadan bu mümkün değil. O ki kaldı diğer meseleye, Minsk grubunun faaliyetiyle alakadar. Ben artık birkaç defa demişim ki Minsk grubu 92. yılda yaradıldı ve o zaman hangi esaslar buna sebep oldu biz bilmirik. O grupta elə ölkələr var ki, heç bu bölgə ilə ilgilənmirlər. Heç bu bölgədə onların hər hangi bir çıxarları da yox, təsiri də yox. Ona görə, əgər biz bu münaqişənin çözülməsini istəyiriksə, biz bunu istəyirik, elə ölkələr olmalıdır ki, onlar real həyatda bu barışı sağlanmasına xidmət edə bilərlər. Və təbii ki, biz qardaş Türkiyəni bu süreçtə görürük, biz bunu alqışlayırıq. Biz anlayırıq ki, Minsk grupu AGİK tərəfindən qurulmuşdur və AGİK'in kendi kuralları var. O grupun tərkibinin dəyişdirilməsi, yəqin ki, hansı hüquqi prosedurlar var. Biz o dərinliyə getmək istəmirik. Ona görə mən demişəm ki, de jure ya de facto, fərq etməz. Əsas odur ki, Türkiyə bu masada olsun. Və zaten var. Çünki Qarabağ məsələsi ilə bağlı əziz qardaşım, hörmətli Rəcəb Tayyip Erdoğan, hörmətli Putinlə dəfələrlə görüşmüşdür. Dəfələrlə konuşmuşdur. Yəni artıq uzun illər.
Yani 10 seneden çok bu mesele Türkiye-Rusya gündeliğinde duran bir meseledir. Benim de bundan haberim var. Hem Türkiye Cumhurbaşkanı hem Rusya Cumhurbaşkanı bu hakta bana demiştiler. Zaten Türkiye var. İndi de daha çok var. Çünkü daha büyük hacimde, daha büyük miqyasda. Ve bugün Sayın Mevlüt Çavuşoğlu, Sayın Lavrov'la görüşür. Türkiye Savunma Bakanı Sayın Hulusi Akar, Sayın Şoygu ile görüşür. Telefonla konuşurlar. Kim diyebilir ki Türkiye yoktur? Türkiye yoktursa ne için konuşursunuz? Türkiye var. Ve biz de elimizden geleni edeceğiz ki bundan sonra da olsun. Çünkü Türkiye'nin burada iştiraki olmasa bu mesele çözülmez. Bunu herkes anlamalıdır. O ki kaldı yine de diyeceğim bu meselenin formal tarafına. Bu formal taraf kalabilir. Minsk grubu da kalabilir. Zaten 30 sene erzinde bir netice hasil etmedi. Olabilir. Ancak ne kadar tez bu mesele çözülürse o kadar da tez Minsk grubuna ihtiyaç kalmayacak. Sayın Cumhurbaşkanım, tabii bir taraftan Ermenistan Başbakanı Paşinyan Şuşe'de önce operasyon öncesi danslar yaptı. Halkını galeyana getirmeye çalıştı. Bir taraftan da savaşta kaybettikçe Türkiye'yi suçlamaya başladı. Türkiye'yi buraya yabancı savaşçılar getirmekle suçladı ama uluslararası medyanın da bu anlamda çok yer verdiğini gördük. En sonunda işte yabancı savaşçılar ama bir de Amerika'daki bir gazetede Türk uçaklarının Azerbaycan'da olduğu haberleri yayınlandı. Siz Paşinyan'ın o dansını nasıl değerlendiriyorsunuz? Bugün geldiği nokta ortada. İkincisi Türkiye'nin pozisyonu ve bu uçaklar konusuyla ilgili bir değerlendirmenizi almak isterim. Paşinyan'ın o serhoş vaziyette dansını ve diğer Azerbaycan halkına ettiği tehkirler ve hakaret Azerbaycan halkını haklı olarak hiddetlendirdi. Ve biz onun acısını bugün dövüş meydanında alırız, çıkarırız. Dövüş meydanında Azerbaycan askeri gösterir ki kim haklıdır, kim nahaktır. Dövüş meydanında biz gücümüzü gösteririk, halkımızın iradesini gösteririk. Ve Paşinyan'ın diğer tehribat karakterli, yani diğer provokasyonlar da cevapsız kalmır ve kalmayacak. Azerbaycan halkının ləyaqəti bərpa olunur. Şəhidlərimizin qanı yerdə qalmır və qalmamalıdır. Və bugün azad edilmiş şəhərlər, köylər bizim Paşinyana və onun kimi insanlara ən gözəl cavabımızdır. Və o artıq anladı kim kimdir. Mən ona xəbərdarlıq etmişdim. Mən ona demişdim ki, bu yol sizi fəlakətə aparacaq. Mən demişdim ki, Azərbaycan xalqının ləyaqəti ilə oynamasın, diqqətli olsun, ehtiyatlı olsun. O zənn edirdi ki, dünya erməniliyi onu savunacaq. O zənn edirdi ki, böyük dövlətlər gəlib onun yerinə vuruşacaq. Bugün də bunu istəyir. Bugün də Rusiyanın Cumhurbaşkanı hörmətli Vladimir Putin'a dəfələrlə telefonla zəng açmışdır. O telefon zənglərinin bir qismi basına verildi, bir qismi isə verilmədi. Amma bizdə məlumat var ki, artıq son bu ateşkəsdən sonra da Paşinyan Putin'a telefonla zəng etmişdir. Və onun bu hərəkətləri əlbəttə ki, göstərir ki, bu adam panikaya qapılıb, təşviş içindədir, kəndisini itirib. Və döyüş meydanında Azərbaycan ordusu düşmana elə bir sarsıdıcı zərbələr endirir ki, artıq onlar qeyri-adekvat duruma düşdülər. Bu məsələnin bir tərəfi, o ki, qaldı Türkiyənin burada iştirakı, yaxud da ki, hansısa yabancı güclərin bura gətirilməsi, bu tamamilə yalandır. Türkiyə F-16-ları ilə əlaqədər məsələyə mən artıq özüm münasibət bildirdim.
Türkiye F-16'ları buradadır. Onlar tedbikat zamanı gelmiştiler. Ondan sonra tedbikattan sonra Ermeni saldırısından sonra kaldılar burada. Ama onlar yerde, havada değil. Ve onlardan hiçbiri bu savaşta iştirak etmiyor. Türkiye'den hiçbir insan bu savaşta iştirak etmiyor. Ve o ki kaldı yabancı demeli insanlara, o da yalandır. O bize atılan çamurdur. O iftiradır, böhtandır. Bir tane de subut bize getirilmedi. Sadece olarak Fransa'dan ve Rusya'dan böyle açıklamalar verildi. Vesselam. Bundan somut bir şey kondu mu? Sebep yani. Yok. Delil yoktur. Hiçbir açıklama verilmir. Bizim istihbarata hiçbir malumat verilmir. Ben size indi diyebilirim ki bizim keşfiyat organlarımız artık alakada olublar o ülkelerle ki oradan bize bu itham geldi ki verin bize yani delil somut değil size buna verin, vermiyorlar, sözdü. Şimdi basında kim yazırsa yazsın o bizi ilgilendirmez. Zaten Batı basını her zaman Ermenistan'ın tarafını tuturdu ve bize bundan evvelki dönemde de her zaman çok menfi münasebet besleyirdi. Ona göre bu iftiralara biz öğreşmişik. Ancak resmi şahsların açıklamaları kabul edilmezdir. Ya bunu subut ele ya da ki öz sözlerini geri çek. Böyle bir şey yoktur. Buna ihtiyacı yoktur. Azerbaycan kifayet kadar güçlü orduya maliktir ki bu meseleleri kendi başına halletsin. Bir de ki yabancı vatandaşların iştirakına geldikdə bir baxsınlar Ermənistana, orada nə qədər yabancı terörist var. PKK'ların kampları var orada. O cümlədən Dağlı Qarabağda PKK'ların kampları var. Artıq biz bu bölgəni işğalçılardan təmizləyəndən sonra o kampları da yıxıb məhv edəcək, imha edəcək. Yabancı bugün bizə qarşı bu döyüşlərdə iştirak edir. Orada öldürülən teröristlər arasında Kanada pasportları çıxıb, Lübnan pasportları çıxıb. İndi onlar erməni əsillidir ya da ki erməni əsilli deyil, bu başqa məsələdir. Bu başqa ölkənin vətəndaşı gəlir, orada müharibə aparır. Bu muzlulardır. Bir də ki, deyirlər ki, Türkiyə Azərbaycana hərbi yardım edir. Bilirsiniz, Türkiyə bizim qardaşımızdır və bizim qardaşlıq münasibətlərimiz artıq böyük sınaqlardan çıxıbdır. Və biz Türkiyədən hərbi texnika alırıq. Ancaq biz başqa ölkələrdən də alırıq. Biz Rusiyadan alırıq, biz İsraildən alırıq, bəzi Rusiyadan, İrandan, Ukraynadan, deməli Doğu Avropa ölkələrindən, Türkiyədən, Türkiyənin gəlişmiş hərbi sənaye kompleksi var. Nədən almayaq? Şimdi baxın, Ermənistan nə yapır? Biz parayla alırıq. Bu iki həftə ərzində, indi tam listə məndə var, o sonra dərc ediləcək. Amma bir kaç yani məsələyə diqqətini çəkmək istəyirəm. 200-dən çox tank imha edildi. 33 tank qənimət götürüldü. Yəni 233 tank, erməni tankı bizdə, biri məhv, biri də bizdə. Ondan sonra S-300, 2 qurğu imha edildi. Hərəsinin fiyatını hər kəs bilir. Ondan sonra hava hücumuna savunma sistemləri OSA 35 imha edildi. TOR, KUB, KRUG. Ondan sonra kargo arabaları, tank əleyhinə silahlar. Yəni, əgər hepsini hesablasam, ancaq imha edilən və qənimət kimi götürülmüş. Bu 1-2 milyard dollar dəyərindədir. Sual olunur. Fakir Ermənistan, nereden sen bu paranı buldun? Sen bunu aldın mı parayla? Hayır. Sana verdiler. Ve kim verdi onu herkes bilir. Ve verirler. Ve devam edir. Ve Temmuz çatışmasından sonra Tovuz bölgesinde, Temmuz'un 16'sında çatışma dayandı. Temmuz'un 17'sinden başlayarak her gün kargo uçakları Ermənistan'a silah taşıdı. Baxın, görün, Ermənistanın dövlət büdcəsində bu maddələr var? Yoxdur. Ermənistanın döviz rezervi
1,5 milyar dolar. Vesselam. Bunun başka parası yok. Dövlət borcu, yabancı yani harici dövlət borcu, haradasa 8 milyar dolar. Yani bu ölkə bankrot, iflas edib. Nerdendir bu kadar? Ancak bu imha edilmiş. Hala ne kadar imha edilecek? Eğer savaş devam ederse biz onların bütün ordusunu mahvedecek. Bütün ordusunu. Ona göre onlar ne kadar tez durdursalar o kadar da o şeyleri yani tankları, topları savunabilirler. Hele Ermenistan arazisinde ne kadar var? Rusya'nın Ermenistan'da herbi üssü var, herbi bazası var. 5000 asker var orada. Türkiye'nin Azerbaycan'da herbi üssü var. Yok. Ermenistan sınırını İran'la ve Türkiye'yle Rusya sınırçıları muhafaza eder. Azerbaycan sınırında Türkiye sınırçılar var. Yok. Ona göre bizi koy hiç kim itham edemezsin. Yoksa biz nece diyorlar? Açarık sandığı, tökerek pambığı. Böyle bir atalar sözü var. Sayın Cumhurbaşkanım, PKK'nın Karabağ'da kamplarından bahsettiniz. Belli mi hangi bölgelerde kampların olduğu? Bizde bu hakta istihbarat var. Bu hakta daha detaylı bir şey ben açıklamak istemiyorum. Daha çok dağlık bölgesinde, çünkü işgal edilmiş toprakların bir hissesi dağlık arazidir, bir hissesi ise düzenliktir. Onlar daha çok meşelerde ve dağlık arazilerinde yerleşip, bu meseleyle bağlı biz defelerle uluslararası teşkilatlarda öz sözümüzü demişik. Ve hatta ben evvelki görevimde olarken milletvekili kimi Avrupa Konseyi Parlament Asambleyası'nın Azerbaycan nümayende heyetinin başkanıydım ve orada da ben mesele kaldırmıştım. O Avrupa milletvekillerinin dikkatini celp etmiştim bu işlere ki onlar yaptırım etsinler Ermenistan'a. Yani Ermenistan terörist bir ülkedir. Terörü teşvik eden bir ülkedir. Ona göre böyle bir istihbaratlar var ve aynı zamanda Rusya'nın harici keşfiyat idaresinin açıklamasında da bu değilmiştir. Ama nedense o açıklama hiçbir basında yer almadı. Bak hemen açıklamadaki değildi ki Azerbaycan'da yabancı adamlar vuruşur. Aynı açıklamada verilmiştir ki Ermenistan'da yani değilmedi Ermenistan'da ama aydındı. PKK burada olabilmez ki. Ama neden bu batı basınında bir kelime de yoktu? Ört bastır elemek istiyorlar. Dikkatten kenarda saklamak istiyorlar. Ama bütün bu topraklarda Azerbaycan bayrağı dalalanan sonra bir tane de orada terörist sağ salamat kalabilmez. Sayın Cumhurbaşkanım, enerjiyle ilgili şimdi artık güvenlik sorunu tartışılıyor. Ermenistan TANAP ya da Türkiye'ye giden boru hatlarına hedef alan saldırılar yaptı. Bunun güvenliğini nasıl sağlayacaksınız? Avrupa'da enerji ihtiyacı var. Avrupalı dostlar buna nasıl bakıyorlar? Onlar bir kadar endişelidir ama biz tabii ki bunu nezere alırız. Çünkü Ermenistan'dan her şeyi beklemiyorlar. Ve zaten Tovuz bölgesinde Temmuz ayında baş vermiş çatışmaların sebeplerinden biri de oydu. O boru hattına yakınlaşmak ya da ki onu kontrol altına almak. Yani zaten ona göre onlar bizim topraklarımıza girip yeni toprakları işgal etmek istiyorlar. Ancak bunun acı neticesini yaşadılar. Boru hatlarıyla bütün güvenlik meseleleri 2006. ilden bugüne kadar ki Bakı Tiflis Ceyhan istismara verildi. Bir tane de Azerbaycan arazisinde sorun olmamıştı. Bir tane de. Ne tekniki sorun, ne de ki hansısa bir provokasyon. Ona göre Azerbaycan arazisinde kifayet kadar bizim gelişmiş savunma sistemimiz var. Monitoring aparılır. Fiziki savunma ve elektron vasitelerle boru hattının demeli derinde yerleşmesi, yerin altında yerleşmesi, tabii ki bunu havadan da müeyyen derecede muhafize edir. Ancak eğer Ermenistan bu çirkin planları, yani ki boru hatlarının sıradan çıkarılma planlarını hayata geçirirse, cevap çok ağır olacak onlar için. Ve biz bu hakta artık haberdarlık eləmişik.
Və hesab edirəm ki, Avropa ölkələri, hansılar ki, TANAP-dan artıq gələn il qazı almağa başlayacaqlar, onlar da onlara xəbərdar etməlidir. Çünki TANAP təkcə bizim layihəmiz deyil, TANAP-ın başqa səhmdarları var, TAP-ın Avropa səhmdarları var və bu Avropa enerji güvənliyi üçün müstəsna əhəmiyyət daşıyan bir projedir. Ona görə hamımız maraqlı olmalıyıq ki, bu projəyə hər hangi bir ziyan dəyməsin. Sayın Cumhurbaşqanım, bir soru daha sormaq istəyirəm. Şimdi Paşinyan kontroldən çıxdı, amma sadəcə kəndisini deyil, aynı zamanda Ermənistan xalqını da bir təhlükənin içərisinə soxdu. 3 milyon Ermənistanda yaşayan insan təhlükənin içərisində. Avropadakı ermənilərdən ya da oradakı işte, iş adamlarından ya aracı olalım ya da Ermeni halkının bir suçu yok ama bu delidir. O yönde bir telefon, bir görüşme talebi oldu mu hiç? Hayır, bu hakta bize hiçbir telefon olmamıştır, hiçbir mesaj gönderilmemiştir. Ancak bu beklenen neydi? Bilirsiniz, her bir rehber, her bir yönetici təcrübə malik olmalıdır. Biliklər öz yerində təcrübə, idarə etmə təcrübəsi. Və indi bir çox bəzi ölkələrdə belə deyim, bəzi ölkələrdə hakimiyyətə gəlmiş insanların heç bir təcrübəsi yox. O heç bir ufak bir kolxoza da başkanlık etməmişdir. Heç ufak bir firmaya da, dükkana da başkanlık etməmişdir. Onun tabiçiliyində bəlkə də 5 nəfər də olmamışdır. Nasıl sən ölkəni idarə edə bilərsən? Ölkəni idarə etmək çox zor bir məsələ. Xüsusilə bizim bölgəmizdə. Oturuşmuş Avropa ölkələrində o qədər də zor məsələ deyil. Çünki o ölkələr var ki, heç bilmirlər onun başqanı kimdir. Heç ilgiləndirməz. Kəndi həyatını yaşayır, sistem oturuşub, hər şey artıq sistem altındadır. Amma bizim bölgəmizdə ölkəni yönətən insandan çox şiaslıdır. İnsanların həyatı, təhlükəsizliyi, rifahı, beynəlxalq imici. Və Paşinyan sokaqdan gələn bir adam. Kim idi o? Heç kim. Bir yazar idi, heç yazar da deyil. Bir qazetənin bir muxbiri idi. Və sokaqdan gəldi, başqan oldu. Və nə yaptı ondan sonra? Ermənistanı fəlakətə aparır. Baxın, Ermənistanda bugün diktatura tam hökm sürür. İki əski cumhurbaşqanı, hər ikisinə cinayət işi açıldı. Biri iki sənəyə yaxın həbsdə oturdu, sonra onu bıraxdı, amma cinayət işi qalır. O birisinə də yurt dışına çıxma yasaq. Ana müxalifət partisinin başqanını həbsə atdı. Bu çatışmalardan iki gün öncə. Ondan sonra Anayasa Məhkəməsini darmadağın etdi, qovdu. Anayasa Məhkəməsinin sədrini şantaj etdi, həbslə hədələdi. Və zorla o adamlarını oraya yerləşdirdi. Jurnalistləri, deməli, basın mənsublarını həbslərdə çürüdür. Biri acılıq elan etdi və öldü orada. Beynəlxalq müstəvidə ənənəvi müttəfiqlərlə problem yaşandı. İndi Rusiya ilə, Bəyaz Rusiya ilə, digər ənənəvi, yəni geleneksel müttəfiqlərlə problem çıxartdı. Şimdi Paşinyan ən çox ümid bəslədiyi deməli, kollektiv güvənlik müqaviləsi təşkilatıdır. Rusça bunu ODKB deyirlər. ODKB-nin nizamnaməsində yazılıb ki, əgər hər hangi bir ölkəyə yurt dışından saldırı olarsa, digər ölkələr bunu gərək canını qurtarsın. Amma ODKB-nin genel sekretəri erməni idi, əski rejimin adamıydı, onu həbsə attı. Yəni, o təşkilatı da təhqir etdi, həqarət etdi. Nə qədər belə şeylər etdi? Və artıq hər kəs bilir ki, Paşinyan Soros'un bir məhsuludur. Bu, Soros tərəfindən idarə olunan bir adamdır. Bu, post-sovet məkanında baş vermiş bu dərbələr, çevrişlər, dırnaq arası inqilablar bir mənbədən qaynaqlanır. Soros indi, yəni Soros artıq bir ümumi bir anlayış oldu. Tək onu mən nəzərdə tutmuram. Budur. Paşinyan da Soros'la şəklini axtarın internetdə.
Durublar gol gola, bədənləri də bir-birinə yapışıb. Çox belə eybəcər bir foto şəkil. Odur onun babası. Ona görə Soros onu idarə edir. Və Ermənistanda baş vermiş bu olaylar Soros'un növbəti məqlubiyyətidir. 2005-ci ildə onlar burada bunu yapmaq istədilər. O turuncu, narıncı inqilab. Amma mən durdum onların qabağında, əzdim onları, qovaladım buradan. Sonra Soros fondlarını da kapattım. Digər qeyri-hükumət təşkilatlarını da buradan rədd elədim. Dedim ki, biz özümüz bilərik, gedin, başqa yerdə inqilab eləyin. Amma onlar Ermənistanda oturuşdu, qeyri-hükumət təşkilatlar vasitəsilə paralar ora gətirildi, insanlar yetişdirildi və bugün Paşinyan takımının deməli, %90-ı Soros, Transparency International, Amnesty International, Human Rights Watch və bu kimi çirkin təşkilatların nümayəndələridir. Ona görə mən bu yaxınlarda Rus kanallarına, kanallarının birinə müsahibə verəndə dedim ki, bugün bizim məqsədimiz Paşinyana problem yaratmaq deyil. Bizim üçün o nə qədər çox qalsa, o qədər də bizim üçün yaxşıdır. Yəni, anlayırsınız nəyə görə. Sayın Cumhurbaşkanım, son bir soru. Aslında programımda yoktu ama bunu da sormak istiyorum. Bundan sonrası nasıl devam edecek ve Türkiye'de çok ciddi bir kamuoyu desteği var. Yani herkes sizin konuşmalarınızı takip ediyor ve destek veriyor. Ama 15 gündür ben Azerbaycan'dayım. Ber dediğim, Mingeçevir'deyim, Gence'deyim. İnsanların müthiş bir desteği var size. Yani her gittiğimiz yerde evi yıkılan insanlara soruyorum. Evim yıkılsın diyor, önemli değil. Evim yansın, önemli değil. Arabam yansın, önemli değil ama Karabağ alınsın. Müthiş bir destek var. Bunu her insana sorduğumuzda görüyoruz. Burada en büyük destek de size var. Muhalefette de var, iktidarda da var. Bundan sonra süreç nasıl devam edecek? Nasıl bir süreç görüyorsunuz? Ne kadar daha bu süreç devam eder size göre? Çok tecrübeli bir babanın oğlusunuz. Kafkasların ve bu coğrafyanın en tecrübeli siyasetçisi Haydar Aliyev'in oğlusunuz. Karabağ'la ilgili, Türkiye'yle ilgili, bu coğrafyayla ilgili size verdiği böyle aklınızda kalan bir şey var mı? Bir cümle. Bilirsiniz, evleri dağılmış insanların problemlerini biz hallederiz. Onlar hiç narahat olmasınlar. Öyle kısa müddet ərzində. Yadımdadır, 2016-cı ildə Nisan ayında Ermənistan bizə saldıranda bizdə haradasa mindən çox ev dağılmışdır. Və mən o evlərin sahibləri ilə görüşlər əsnasında demişdim ki, narahat olmayın, biz bu bütün evləri bərpa edəcəyik. Və ondan sonra haradasa 8 ay sonra gəldim yenə onların yanına, Ağdam və digər o cəbhəyanı bölgələrə artıq onların evlərinin anahtarlarını ona təslim etdi. Bizim bir il buçuk öncə bir deprem oldu Şamaxı şəhərində. Minlərlə ev söküldü. Getdim ora, dedim ki, narahat olmayın, bütün evlər bərpa ediləcək. Onu da yaptıq. Birkaç ev qaldı, onu da yapacaq. Daşqın oldu bizdə. Haradasa 10 sənə bundan öncə böyük bir ərazi su altında qaldı. Burada arasında 5 mindən çox ev uçub dağılmışdı. Həbsini bərpa etdi dövlət tərəfindən. Və mənim yanaşmam belədir ki, əgər sənin 100 metrekare evin var idisə, sən 120-150 metrə alacaqsan. Əgər sənin evin daxma idisə, yəni daxma bilirsiniz, yəni yararsız, sən gözəl bir təmirli yeni ev alacaqsan. Ona görə mülkiyyətini itirmiş, evlərini itirmiş insanların yardımı gələcək. Ondan başqa, mən artıq təlimat verdim. Bizim köylərdə bir çoxları ev heyvanlarını da itirdilər. Onlar üçün də bu qazanç mənbəyidir. Yəni, inəkdir, quzudur. Onları da biz həbsini bərpa edəcək. Artıq o hesablamalar aparılır. Kim nə qədər ev heyvanı itirib, o da veriləcək. Ona görə bu məsələni biz mütləq çözəcək və Azərbaycan xalqı da bilir ki, o hansısa sığorta şirkətinə gedib başvurmayacaq, onu get-gələ salmayacaqlar, hansısa məmur ona problem çıxarmayacaq. Çünki mənim şəxsi nəzarətimdədir. Bunu hər kəs bilir və mənim əmrlərimi
yerine getirecekler. Ve bu hadise bir de Azerbaycan halkının ne kadar büyük halk olduğunu gösterir. Deyir ki, evim de batsın, malım da batsın, tek ki Qarabağlansın. Ve biz hamımız bu amalla yaşayırız. Hamımız. Biz bu niskili, bu hasreti 30 ilde yaşayırız. 30 il. Ve buna son koyulmalıydı, yoksa yok. Buna son koyuruz. Koyacağız. Ona göre bu meseleyle bağlı indiki aşamada yalnız irəli. Biz Ermənistan'a şans verdik. Bu ateşkese biz razı olmaya da bilərdik. Deyirdik ki, biz razı değiliz. Kim bizi məcbur edə bilərdi? Hiç kim. Biz etdik ki, insanlar ölməsin. Bu tərəfdən, o tərəfdən. Onlar da yazıqdırlar. Onları da qovalayırlar. İndi video kadrlar bizim Savunma Bakanı yayıbdır. Zəncirlə bağlayırlar o erməni əskərlərini. Zəncirlə dəmirə bağlayırlar. Bir de ki, bir-birinin ayağına bağlayırlar. Kaç tane böyle meyit çıxdı? Dəhşətdir. Bunlar adam döyür. Ki kaçmasın. Bir de son günlerde ermeni askerlerinin arkasında bir ceza taborları gelir. Eğer kimse geri kaçarsa o vurulur orada. Yani böyle vahşilik, böyle faşizm. Ona göre biz bu nece diyorlar, niskille yaşadığımız için biz istedik ki oraya qayıdaq, ancak barışçıl yollardı. Ona göre şans verdi Ermənistan'a. Ateşkesi quru, bunu ihlal etme, masa arkasına otur, bu meseleni çöz, topraklarımızı ver bize, sen toprağın bize lazım diyor. Ermənistan toprağında bizim gözümüz yoktu. Ve zaten size de söylediğim, orada yaşayan Ermeniler, harada yaşayırlar, orada da yaşayacaklar, bizim onlarla hiçbir problemimiz yoktu. Yani bu aşama için bizim siyasetimiz bundan ibarettir. Sona kadar. O ki kaldı, artık müharibə başa çatandan sonra elbette ki, neyin ki bölge, dünya değişecek. Artık değişir. Dünya değişecek. Ve herkes bizim gücümüzü gördü. Bizimle artık hesablaşma seviyesi daha da yukarı kalkacak. Onsuz da müeyyən bu bölgesel konularda Azerbaycan'ın rolu çok önemli. O daha da artacak. Tabii ki Türkiye-Azerbaycan birliği daha da möhkəm olacak. Bu da hem Türkiye hem Azerbaycan için hayati ehemmiyet önem taşıyır. Türkiye-Azerbaycan birliği bölge için istikrar getirir. Bölge için barış getirir. Çünkü bizim niyetimiz kendi çıkarlarımızı temin etmek. Bugün Türkiye bölgede ve geniş coğrafyada çok önemli istikrar verici rol oynayır. Ve aziz kardeşim Recep Tayyip Erdoğan'ın bu çatışmaların ilk saatlerinde verdiği destek istikrarı bak korudu. Bazıları belki bunu anlamır. Eğer o sözler olmasaydı, eğer demeseydi benim kardeşim ki Azerbaycan yalnız değil, Türkiye Azerbaycan yanındadır, belki de burada vəziyyət karışabilir. Belki de başka kimse burada nece derler, bulanık suda balık tutma çalışacak. Ona göre bundan sonra bu bölgede biz yeni bir strateji, vizyon oluşturmalıyıq. Strateji bakış oluşturmalıyıq. Artık bu hakta düşünmeye başlayırıq. Ancak hadiseleri qabağlamaq istemirik. Qoy bunu çözək, bu iş bitsin, topraklarımız bərpa edilsin. Ondan sonra Azerbaycan'ın yeni dönemi başlanacak. Bölgenin yeni dönemi başlanacak, güclər nisbəti dəyişəcək və hesab edirəm ki, Türkiye ve Azerbaycan'ın gücü daha da möhkəm olacak. Efendim çok teşekkür ediyorum. Yoğun gündeminizde özellikle bir taraftan cepheden haberler geliyor, bir taraftan diplomasidesiniz. Ama tabii sizle sohbet ederken, konuşurken bu röportaj aslında gördüm ki siz aslında Ermenistan'ın kendi iç kamuoyunda, içinde konuşulanları da çok iyi takip ediyorsunuz. Çok teşekkür evet. ediyorum. Sağ size zaman ayırdığınız için. Habertürk adına size teşekkür ediyorum efendim. Çok sağ olun. Teşekkürler.